Günləri biz Roblox oynayacağıq. Hacıyı gördüyünüz kimi mi başlayacağıq bir yok. Heh. Şimdi oyunumuza girdik. İlk videomdur bu. Ben bu kanalda sizin için oyunlar paylaşacağım. Tamam mı? Şimdi oyunumuza giririk. Başlayın. Bunları indi biz bu oyunda bunları yiyip böyüyəcəyik. Və o birisi adamları yiyəcək. Burada məsələn bunları yiyəcək və böyüyəcəyik. Beləliklə o birisi adamları da yiyəcək. Oyun bu qədər asandır. Burada başları yiyək. Burada qəşəng yeməklər var. Ən böyük. Oyunun indi bu dəqiqə birincisi və birini yedik və daha böyük oldu. Ayda sen otursun. Bir də ara verdik. Hə, indi təzədən başladıq. İndi server'ın birincisiyik. Burada tatlı bir dənə şey var. Gedək, gedək. Gəl, gəl. Yeyirik, yeyirik. Dibindəyim, dibindəyim, dibindəyim və yedim. Və 1 milyon oldum. Birinci başlayanda gördüm nə balacaydım, indi nə balaca. İndi nə böyük. Belə böyüyürlər də. Buradan hədiyyələrimiz olur. Bunu da döndürürük. Baxay. Həmişə kimi ən pis. Nəysə. Baxay yeyiləcək adam var. Robux'dur. Yalanlar elə bastım. Elə bilim pulsuzdur. Gedirik yeməyə. Kimsə yedim bilmədən. Yedik. Şimdi sıradakı adam budur. Budur. Yok bu değil. İki milyonu. Onu yiyə bilmədik. Və indi gedirik. Çox böyük, bizdən böyük olan, biraz bunlar böyük olsaydı yeyərdik, amma elə də böyük adamlar yoxdur. Oradan çıxmaq istəmir. Ay, yedik. Belə olur. İndi gedirik, orada da bir dənə yemək var. Hə. Buradan çıxa bilmirik ilan. Gedirik. 3 milyonuq. İlişdik. Hər kəs yeyirik. Bizdən böyük adam yoxdur. İlişdik. Bu hədiyyələr ən çox oyunda verir. Ona görə də hədiyyələri çox yeyirik. Baxaq kimsə var. Oyunun ikincisi 28 minlik bir dənə adamdır. Üçüncüdə 25 minlik adam var. Var. Dördüncülükdə 5000. Aha, 2 dənə qəşəng yemək gəldi. Gedirik, gedirik, yiyəcəyik, yeyə bilmədik. Aa, girdi çəmənliyə. 30 minlik adamdır bu. Adı da Fullman'dı. Fullman'da. Birini yedik. 4 milyon oldu. Getmədi. Maman təqsirlə ölümdür. Bu adamı yedi indi. Siz buranı görmədiniz. Neyse. İndi sıradakı yeməyimiz qabaqdadır. Bunu da yedi və bu dəqiqə 5 milyonu hədiyyə gəl. İndi VIP verdilər bizə. İndi gedib VIP verdilər. İndi gedib orada nə qədər hədiyyə olacaq, yiyəcək. O dükkanda hər şey Robux'ludur. Elə bunu bilirdik. İndi bunu yeməyə çalışırıq. Gizləndi. Amma yenə də yiyəcəyik. Yedik. Gecə hədiyyələr olan yerə. Gedir indi o yerə. Və oranı axtarırıq. Aha, tapdım. İlişdik. Nə giririk? Və girdik. Çoxlu hədiyyələr var. Həmişə kimi ucu 6 milyon olurduq, 7 milyon oluruq və 7 milyon olduq. Oyunun ikincisi Umba 99. VIP-miz qurtarsa gedəcəyik, onu yeyəcəyik. Gedirik. Hədiyyələr gəldi. Gedə. Uje 2, 7 milyon 500 mini, 600 min oldu. Belə-belə çox alırıq. 8 milyon olub, gedib ikincini yeyəcəyik. İkincinin də görünür, o tərəfdədir. 8 milyon olduq və gedirik onu. Adı da görün səni. İkincimiz Fullman'dir. Gedir yeməyə. Yeməyə. Gedirik. Qaçır bizdən. Biz onu yeməliyik. Başını yeməliyik ki, qoy. O da onu biz yemiş. Gedirik. Vixona'ya girdi. Bizdə də Vix var. Vix'də daha çox olub. Biz də onu deyə bilərik. Qaçırıq və dibindəyik. Yeyəcəyik. Neyse, belə bir şey gəldi. Hayda, çox uzaqlaşdıq. Balacalar var. Onları yeyə bilmirik. Bu da 600 min oldu, amma tuta bilmirik. Bizdə hələ ki 8 milyon, 152 min. Gedirik. Çox böyük olur və onu yesək daha çox puan gələcək. Oradan girib qurtulacağım sana. Amma yenə qəlbə. Girdi VIP-yə və biz giririk. Biz tez böyüməliyik, çünki o böyük, yəni orada tez böyüyüb bizi də keçir. Kalırıq. Hələ bu Robloxlu şey gəldi. Çox 1 milyon oldu. Gedirik. Çıxmayını gözləyirik. Hədiyyəni alırıq. Yenə gəlir. 10K bilmirəm nə işə yarayacaq. Bilirəm nə işə yarayacaq. Pus elə də lazımdır. Uca 2 milyon olmağa çox yaxındır. Çıxan kimi oradan yeməyəcəm. Çıxdı. İndi bu dəqiqə tez qaçırıyor onu yeməyə. 2 milyon oldu. Birinci ora girəndə 200 min idi. Nə tez oldu heç bilmirəm. Şey, dibindəyik. Hayda getdi. 7 25 milyon oldu. Rekord qırdıq. İndi sıradakı kimdir? Sıradakı bu 10, 26 milyonluqdur, amma onu yemək yeməyək bilmirəm. Çünki hələ çox. Bax görə baxaq, orada gizlənib, gördük ki, yox. Əgər bu oyunun davamını istəyirsinizsə, 100 like atın. Əgər 100 like atmazsanız, bu böcək sizi yeyəcək. Sağ olun.